tamaşaçılar. Bugün Hürriyet TV nefrində tarix və mədəniyyət jurnalıya birgə layihənin davamı olan Qafqaz Almanlarının soyqırımı və deportasiyası haqqında proqramı sizlərə sunuruq. Proqramın aparıcısı yazısı tarixi araşdırmaçı Xaqani İsmaildir. Erməni millətçilərinin ötən əsrin əvvəllərində indiki Göygöl rayonu ərazisində yaşamış Almanlara qarşı həyata keçirdikləri qanlı cinayətlər uzun illər geniş ictimaiyyətdə gizli qalan tarix səhifələrindən olub. Bu qaranlıq səhifələri təşkil edən faktlar sırasından ən diqqət çəkəni 1907-ci ildə Yezavetpol, yəni Gəncə şəhərində Daşnak Sütyun Partiyasının üzvlərinə qarşı açılmış cinayət işi ilə bağlı sənəddir. Şəhər pristavının köməkçisinin imzaladığı sənəddə qeyd olunur ki, 1905-ci ildən 1907-ci ilin avqustuna dək Daşnak Sütyun Partiyasının yerli təşkilatının rəhbəri Koryun, silahdaşları Aritsyonov qardaşları ilə birlikdə Helenendorf, yəni Göygöl almanlarının partiyanın xəzinəsinə xərac verməyə məcbur ediblər. O cümlədən şərəb istehsalatçıları olan Forer və Hurdan hərəyə 30 min rubl pul tələb ediblər. Hur bu məbləği ödəyə bilmədiyi üçün partiyanın yerli təşkilatının qərarı ilə qətlə yetirilib. Bu, ermənilərin Qafqaz almanlarına qarşı yeganə terror hadisəsi deyil. Bundan öncə 4 iyul 1904-cü ildə Yezavet Pol Quberniyasının qubernator müavini Alman kökənli Andrey Filimonoviç Andreyev 26 sentyabr 1905-ci ildə Tiflisdə Cənubi Qafqaz Alman koloniyaları baş pastoru Markus Miller də erməni daşnaqlarının vəhşicəsinə terroru sayəsində həyatlarını itirmişdilər. Başqa Alman koloniyasılarından 1904-cü ildə Gottlieb Digel, 1905-ci ildə Heinrich Mayer və o dönəmdə müxtəlif zamanlarda başqaları da erməni terrorunun qurbanı olmuşdular. Başqa sözlə, 20-ci yüzilliyin başlarından erməni millətçiləri Helenendorf Alman koloniyasını terror baskısı altında saxlayırdı. Bu acı faktlarla tanış olan Bonn Universitetinin professoru Qafqaz Almanları tarixinin tədqiqatçısı xanım Eva Maria Auch Göygöl şəhərində mətbuat konferansında öz təəssüratını belə bildirmişdi. Biz Daşnak terroru haqqında çox eşitmişdik. Amma bugün ilk dəfə bu barədə faktları təsdiq edən konkret sənədlərlə tanış oluruq. Yəni bu Maria Auch'un bir neçə il bundan qabaq Göygölə səfəri zamanı dilə gətirdiyi ifadələrdir. Erməni millətçilərinin Helenendorf, yəni Göygöl almanlarına qarşı terror və təqib siyasəti Birinci Dünya Savaşı dövründə, yəni 1914-18-ci illərdə daha da genişlənmişdi. 1920-ci ildə sovetləşmənin başlanmasından sonra ermənilər yenə mərkəzdəki havadarlarının, yəni Kremldəki havadarlarının köməyi ilə almanları sıçdırmağa başlamışdılar. Bu dövrdə rayonda onları Alman antisovet fəaliyyətində ahlandırılaraq NKVD-dəki erməni cəllatlarının əli ilə güllələnir. Digərləri, o cümlədən Helenendorf'un əsasını qoymuş Hummerlərin bir çoxu Sibirə sürgün edilir. Ermənilərin mənfur davranışları almanları o hədə çatdırır ki, 1934-cü ilin mayın 14-də onlar Helenendorf klubunun divarlarına ermənilər qan içəndirlər. Onlar kəndlilərin son damla qanına qədər sorurlar, şüarlarını yapışdırırlar. Ermənilər qarşı almanlar bu şüarları ora yapışdırırlar. 1940-cı ilin oktyabrında almanlar Şəmkir, bir ara Şamxor kimi adlandırılan Şəmkir, amma daha keçmiş adı Annenfeld, yəni Çarlıq Rusiyasının köçürdüyü almanların ilk dəfə məskunlaşdığı Annenfeld məntəqəsində ermənilərin vəzifələrdə üstünlüyü haqqında məktub hazırlamışdılar. Yəni, almanlar 1940-cı ilin oktyabrında
Şamxor, Şəmkir ermənilərinin vəzifələrdə faktiki olaraq çox az sayda erməni olmasına rəğmən təmsil faizi həddindən çox olduğu üçün bu haqda Mir Cəfər Bağırova və ölkə rəhbərliyinə yazılı şəkildə şikayətdə bulunmuşdular. Ermənilərin başçı təyin olduğu rayon məsələlərinin siyasi da burada onlar tərəfindən müəyyən edilmişdi. Şəmkir rayonu əhalisinin təxminən 10%-ni təşkil edən ermənilər müxtəlif təşkilatlarda rəhbər vəzifələrin 90%-ni mənimsəmişlər. Bu məktubda o zaman Şamxor gedirdi rayonu. Bu məktubda Şamxor rayonu əhalisinin böyük çoxluğunu oluşturan azərbaycanlıların da hüquqlarının pozulması göstərilir almanlar tərəfindən. Bu məktubdan bir iqtibas verək. Bu arayış, yəni aşağıda təqdim ediləcək ermənilərin hansı vəzifələr tutduğu barədə arayış. Bu arayış almanlar tərəfindən yerli post şöbəsi vasitəsilə göndərilməmişdi. Çünki oradakı işçilərin hamısı erməni millətindən olan şəxslər idi. Bu elə bir dönəmə təsadüf etmiş ki, o zaman koloniyalarda kütləvi həbslər baş verirdi. Ona görə də məktub Batumdakı Almanya konsulluğuna çatdırıldı. Oradan post vasitəsilə Bakıya Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə yetişdi. Baxmayaraq ki, məktub Mərkəzi Komitənin birinci katibi Bağırova ünvanlanmışdı. Ancaq ona verilmədi. 27 oktyabr 40-cı il tarixində Mərkəzi Komitənin erməni katibi Karyanın masasında peyda oldu həmin bu məktub. Həmin məktubun mətnini təqdimat şəklini dəyişmədən ixtisarla istəyərdik sizin diqqətinizə çatdıraq ki, çox zamanınızı almamaq məqsədi ilə. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Yoldaş Bağırova. Diqqətinizə çatdırıq ki, Şampur rayonunda 26 kənd şurası var ki, onlardan yalnız 7-si ermənilərə və 2-si almanlara məxsusdur. Şamxorda 10% erməni olmasına baxmayaraq rəhbər və rəhbər olmayan işçilər arasında sayılma aparılarsa 90% ermənilərdir. Azərbaycanlılar isə ən az sayı təşkil edirlər, yəni təmsil baxımından. Burada misal gətirir. Partiyanın rayon komitəsinin birinci katibi düzdür, Yusufov azərbaycanlıdır. Amma sadəcə olaraq rayon komitəsinin başında durmasına baxmayaraq Sükan birinci katib Manuçarovun əlindədir. Birinci katib, ikinci katib Manuçarovun əlindədir. Hansı ki, qızğın millətçidir. 2 il ərzində Azərbaycanlıları sıxışdıraraq yerlərinə erməniləri yerləşdirmişdir. Üçüncü katib Nazarov, baxmayaraq ki, rusdur, fakt ki, olaraq o da Manuçarovun diktəsi ilə fəaliyyət göstərir. Sonra da burada digər vəzifəli şəxslərin adları çəkilir. Təbliğat şöbəsinin müdiri Vaskanyan, Təşkilat Təlimat şöbəsinin müdiri Nazaryan, Hesabat şöbəsinin müdiri Qabrilyan. Yəni, bunların sayı hesabı bitmir. Kommunal təsərrüfatı idarəsinin müdiri Sağamonyan, yəni mehmanxanaya qədər, dövlət bankına qədər hətta bu kimi sahələri də ermənilər ələ keçiriblər və öz insanlarını alıblar. Ona görə rayonun idarəçiliyini tam əllərini aldıqları üçün almanlar Mir Cəfər Bağırova şikayətdə bulunmuşlar. Karkaryan durum haqqında həmin bu məktubdan sonra, yəni Mərkəz Komitənin katibi erməni əsilli Karkaryan durum haqqında Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin birinci katibi Bağırova məruzə etmək və ya məktubu öz nəzarətində saxlayaraq daxili işlər xalq komissarlığına göndərib müvafiq ölçü götürmək əvəzinə müraciəti daxili işlər xalq komissarlığının Şamxor rayon şöbəsinə dövlət təhlükəsizliyi leytenantı Kalyagina yollayaraq imzasız məktubun müəlliflərini axtarmağı tapşırır. Həmçinin vurğulayır ki, almanlar rayon komitəsinin katibi Manuçarovu millətçilikdə ittiham edirlər. Yəni, bu təzədən özü də həmin rayona göndərir.
kimden şikayet olunursa onların üzerine gönderir. Ermenilere münasebet hapsolunmuş, onlarla Alman hakkında tertip olunmuş istintak işlerinden de görünür. Onların sonunda Almanlar kolonyanın, içtimai hayatının bütün sahalarında Ermenilerin onları sıçtırmasını qeyd edirlər. Nəhayət, İkinci Dünya Savaşı'nın başlanması ilə Erməni millətçiləri niyyətlərinə çatırlar. 1941-ci il oktyabrın 8-də Stalin imzaladığı qərar əsasən Gürcüstandan 23.580 nəfər, Azərbaycandan 22.741 nəfər, Ermənistandan isə 212 nəfər cəmi deməli, Alman, Qazaxıstan çöllərinə sürgün edilir. Almanların təsərrüfat sahələri, evləri, mal qarası isə yeni gələn ermənilərə qismət olur. Stalin sağ əli olan Mikayanın səyləri ilə bu ərazilərə təkcə Ermənistandan deyil, İrandan da yüzlərlə erməni ailəsi köçürülür. Almanların mal mülkünə sahib olan ermənilər bununla kifayətlənməyərək, xanlardakı Alman qəbristanlığına da sahib çıxmağa çalışırlar. Oradakı bir sıra qəbirlərin başdaşlarını da erməniləşdirməyə başlayırlar. Almanlara qarşı yuxarıda sadılan bütün vandalizm faktları Profesor Abbas Seyidin rəhbərlik etdiyi ekspert qrupunun apardığı tədqiqatlar nəticəsində ilk öncə ölçüyə tədqiqatlar nəticəsində üzərə çıxmışdı. Ermənilərin almanlara qarşı növbəti terrorçu fəaliyyəti Gürcüstan ərazisində baş vermişdi. Əldə etdiyimiz tarixi qaynaqlardan bəlli olduğu kimi 1918-ci ilin yayınından Gürcüstan dəvəti ilə Tiflisdə olan General von Kress'in komandanlığı altında Alman hərbi missiyası yerləşirdi. Osmanlı-Almanya ittifaqı 1-ci Dünya Savaşında məğlubiyyətə uğradığı üçün Türk ordusu ilə yanaşı Alman hərbi birləşmələri də Qafqazı tərk etmək məcburiyyətində idi. Beləliklə, 1918-ci ilin dekabr ayı ərzində İngiliz hərbi missiyası işğal qüvvələri olaraq Tiflisə yerləşməyə başladı. Ancaq Gürcüstan Almaniyanı öz müstəqilliyinə qarant sayır və o səbəbdən də almanların bu bölgədən sıf getmələrini istəmirdi. Almanları təhdid yolu ilə bölgədən çıxmağa vadar etmək üçün ermənilər 1918-ci ilin dekabrın ortalarında terrora əl atdılar. Onlar yalnız və yalnız Alman zabitlərinin və rezidensiyalarının yerləşdiyi Palace Oteli'nə gizlicə terror düzənlədilər və o oteli yandırdılar. Əsli Almanyanın Hütte İnstitutunda, daha doğrusu korunan Mənim Qafqaz Missiyam adlı kitabında bu faktlar oxucuların diqqətinə çatdıran General von Kress daha sonra yazır. Dekabrın 23-də Alman qüvvələrinin Gürcüstan paytaxtını sonuncu tərk edən Qafqaz Yeger Polku Tiflisdən çıxdığı günü sabahı güclü erməni ordu hissələri müharibə elan etmədən Gürcüstan sərhədlərini keçərək Tiflisin 40 kilometrlərinə qədər irəlilədilər. Ermənilər Tiflisi tutmaq üçün öz uyğun saatlarını gözləyirdilər və İngilislərin köməyi ilə Qafqazda ağalığı öz əllərinə alsınlar. Von Kress və Gürcü müəllifləri qeyd edirlər ki, ermənilər o hücum zamanı Tiflis yaxınlığındakı Alman koloniyasının mövcud olduğu Katerinenfeld-də, indiki yəni Bolnis məntəqəsi soxuldular. Deməli, bu qəsəbəyə soxuldular. Ancaq bu olaylarda almanların itkilərə uğrayıb uğramadığı haqda bilgi verilməməsi təəssüf doğurur. Ancaq Gürcü qaynaqlarında da, o sıradan Versiya qəzetində də gedən bir tarixi məqalədə də bildirildiyi kimi, o zaman Alman nümayəndələrinin ifadələrinə dayanaraq belə bir ifadə yayınlamışdı həmin qəzetdə Versiya ki, arabalarla meyit daşımaqdan yorulmuşlar, yəni almanlar. İndi bunun tam hər yönlü açıqlaması üçün əlavə dəlillər vardır. Ancaq bu haqda da gürcü alimləri belə deyək ki, bu məsələyə şərh vermirlər. Bizim alimlər sırasından Nəriman Məmmədovun açıqlamalarına görə
burada Almanlara karşı da hemen bu olaylarda soykırımı türedilmiştir. Başka sözle Ermeniler hem Müslümanlara karşı hem de zaman zaman desteklerini umdukları ve gördükleri Hristiyanlara karşı, o sıradan da Yahudilere karşı soykırımı olayları törederek özlerinin bir monoetnik Böyük Ermenistan yaratma hayallarını gerçekleştirmek ve deyək ki, xəttini devam ettirmektedirler. Günü bugün bu xətti devam ettirmektedirler. Almanların da bu meselelere dikkat getirmesi için biz bu cürə meseleleri xanım Merkel'in de Merkel'e ünvanladığımız mektubda, o sıradan Musavat, Yeni Musavat gazetinde yayınlanmış mektubda da bu soykırım olaylarını xanım Merkel'in de dikkatine çatdırdıq ve ona dəvət etdik ki, ermeni məsələsində bir götür-qoya ehtiyac var. Almanya'nın timsalında Avropanın bir götür-qoy etməsinə ehtiyac var və erməniləri aşırı dəstəkləməklə və qurama erməni soyqırımı iddialarını parlamentlərdə qəbul etməklə Almanya dövləti bütün Avrasiyanın onurğasını təşkil edən Türk xalqları ilə və onun müttəfiqləri ilə böyük bir işgüzar əlaqə, belə deyək ki, perspektivini itirmirmi? Yəni, ermənilərlə əlaqələri davam etdirərək xanım Merkel'e bizim çağrışımızda ifadə olunurdu ki, bu əlaqələri, yəni dırnaqarası ideal səviyyə kaldırmaya ihtiyac yoxdur. Ona görə ki, ermənilərin əlində imkan olduqda, olduğu zaman sizin də təmsil etdiyiniz Hristiyan dünyasının da kürəyindən xəncər saplamağa həmişə hazırdırlar. Ona görə də yeni dünya düzənində də kimin yanında tərəf almaq məsələsi demək ki, önə çıxır. Burada daha səmərəli, burada daha gerçəyə dayanan və daha uzaq görən seçim etməyi də biz onun mülki diqqətinə çatdırdıq. Yəni ki, bu istiqamətdə dəvətimizi bildirdik. Və onu da bildirdik ki, Almanya və Türkiyə Minsk qrupunun həmsədirləri sırasından Fransanın fəaliyyəti demək olar ki, yox dərəcəsindədir. Və Birinci Dünya Savaşında ermənilərlə Fransa və ki, İngiltərə və Rusiya tərəf olublar. Ona görə də bugünkü gündə İngiltərənin də əvəzində qərb siyasəti yürüdən ABŞ orada, belə deyək ki, o da həmin tərəfdən çıxıbdır. Orada Birinci Dünya Savaşının sonunda da ABŞ o blokla deməli ki, koalisiyaya girib, yəni qərb bloku ilə, Antant ilə. Ona görə bugün ABŞ, Fransa və Rusiya Birinci Dünya Savaşında ermənilərlə tərəf olublar. Ona görə də bunlar ədalətli arbitr ola bilməzlər. Və Fransanın, belə deyək ki, Ermənistanın bacı dövləti olan Fransanın oradan kənarlaşdırılması və onun yerinə Türkiyənin və Almaniyanın ATƏT-in Minsk qrupuna həmsədr olaraq Qarabağ məsələsinin ədalətli həllində öz tövbəsini verməyə çağırmışıq və bu kimi doğru nümunələrlə şərq siyasətini yenidən qurmağa çağırmışıq. Yəni, əldə etdiyimiz dəlillər bazasından da yeni konsepsiyalarla, sizin də köməyinizlə biz öz deməli, diplomatiyamızı sürdürməliyik. Sağlıqla qalın. Bugünkü mövzu barədə bu qədər. Təşəkkürlər.